Bayaq soruşdum, siz cavab vermədiniz. Siz o mürəkkəbi indi niyə vurursunuz? O bülten almamış mürəkkəb vurulmamalıdır ona. Kim deyir? Bəlkə o insan heç burada səs verəsi deyil. Bəlkə bilirik, bilirik. Siz onu yoxlamamış necə bilirsiniz? Kim?
Arak müəllim. Gənc abi. Siz o vətəndaşın şəxsiyyətini yoxlamamış ona mürəkkəb niyə vurursunuz? Biz tanıyırıq, rayondan yaşayırıq. Yox, o bunu tanıyırıq bilirik. Ama tanıyıram. Ama fakt kanun pozuntusudur. O mürəkkəb vurul, bülten almamış o mürəkkəb vurulmamalıdır. Belki onun səs vermək hüququ yoxdur. Belki bu məntiq... Belki bu məntiqədə səs verməyəcək o. Hə, tanıyırıq da, biz Amerika'dan gəlməmişik, hamını tanıyırıq. Yox, məlim, gəlin, biz tanıyırıq, gəlin düz danışıq da, bilirəm, tanıyırsınız, dəxli yoxdur. Siz tanımadığınıza baxma, biz hamını tanıyırıq, bildik ki, kim kimdir. Yəni, tanıdığınıza görə mürəkkəb vurursunuz, bıraxırsınız. Tanıyıram, bəli. Hə, yəni, ona görə ehtiyac yoxdur da, vəsqən yoxlamağa. Mürəkkəb vuranınız, ona gedib götürməyiniz. Yox, prosto şəxsiyyətin vəsiqəsini yoxlamamış, buranı burada səs verə bilərdi. Onu yoxlamamış, mürəkkəb vurur, ona görə. Yoxla da, indi bir kişi təlimatını danışır, gələndə birinci vəsiqəni istəyir. Yox, yəni o burada səs verə bilər və yaxud verə bilməz. Onu yoxlamamış, mürəkkəb vurulmaq olmaz da, yəni ona görə mən soruşum. Yox, tanıyır, deyil, soruşmalısın, düz deyil. Bəlkə adı yoxdur onun burada, siz onu yoxlamamış, o mürəkkəb vurulmağı, o nə dərəcədə düzdür? Bəlkə məsə o bu məntəqədə səs verməməlidir, başqa məntəqədə səs verməlidir, onun artıq səs vermək hüququ pozulur. Bəs burada Əli kim yoxluyor? Əli kim yoxluyor? İşim. Əli yoxlamısınız? Necə? Əli Elmar məlum. Elmar məlum. Bəs yoxlama da mı? Elmar formalı. Çəkirəm, bəli, çəkirəm, tam hüququm var, heç bir qanun da mənə buna qadağa eləmir. Bəli, qaya xəbər edin, bu nə silah bizə? Sizdə nə istəyir, gəlmiş, heç burada seçici də yoxdur, deyim ki, nəyəsə bir qanun pozuntusu görür. Əgər sizin burada nəyəsə bir artıq əşkəyi heç də yox. Buyurun, deyin də, siz dariyə demək hüququnuzdur, amma burada bizi qışqırıb, bizi təhdid eləmək yox. Saxla, çəkərsən, sonra qoy, xəbər edin, bağlı olun.
Gəlsin xəbər versin, mənə qanun tam icazə verir ki, mən burada çəkiliş yapara bilim. Həm müşahidəçi kimi, həm də... Müşahidəçidir, şəkilə baxmaq, gəlir yoxdur. Harada yazılır? Xəzər TV, İctimai TV, hamısı çəkilir. Və səhərdən bu dairələrdə televiziyalar çəkirlər. Siz oturmuşsunuz. Biz dairənin içindədir, gəlir çəkilər. Dairənin içindədir, gəlir çəkilər. Yaxşı. Cəmil Həsənlinin səlahiyyətli nümayəndəsiyim, Aksıstafa, Qazax, Toz və Şəmkir rayonları üzrə eyzam olunmuşum. İndiyə qədər elədiyim müşahidələrdə əsas məsələ Aksıstafada Xalq Cəbhəsinin sədri Marif Salayevi döyüblər, polislər uğruyub döyüblər. Aşağı Göycəlidə bizim müşahidəçini döyüblər. İndi mən dəqiq məlumat yəqin ki, siz ora gedəndə öyrənəcəksiniz. Və mən 106 saylı deməli Aksıstafa, Qazax, Toz, Aralıq seçki dairəsində olmuşam. Hansı məntəqələrdə? Deməli Vurğun kənddə iki məntəqədə olmuşam. Bulletinləri 6-6, 7-7 püküb salıblar. Hətta onu nə qədər bunlar tələsik iş görüblər ki, bütün bir-bir salsınlar. İnsanları yüzbaşılar, onbaşılar yığır bir-bir gətirir, qoyurlar və kənardan dururlar. Gəlir, yığırlar, onları göndərirlər. Mən Hüseyin Rövşən Spəndiyaroğlu, 49 saylı dairə üzrə Cəmil Həsənli Məşvərçi Səsusluqlu Komisi üzvüyəm. Biz bütün məntəqələr gəlcək, əsasən Qaraoğlan kəndində getdik ki, komissiya, orada bizim məşvərətçimiz var. Ona təzdiq olunur, o da bütün hamısını qeyd eləmişdi. O qeydləri bizə verəndə, onun üstündə orada bələdiyyə sədri halbuki orada olmalı dölü, icra nümayəndəsi, onun üstündə hücum çəkdirir. Biz onların əlindən aldı çıxartdı onu, oradan gətirdik öz evlərinə, sonradan cümrətdən sonra işi gedirik. Polis də çağırdıq hətta ora ki, biz bunu burada döymək istəyirlər, üstündə çox təzdiqlər var. Orada deməli, müşahidəçi, yapdan olan müşahidəçi özü də çaşaraq bildirdi ki, mən burada yüzbaşıyam, yüzbaşı olaraq 50 nəfəri gətirmişəm, 50 nəfəri də sonradan gətirəcəm. Bu 10 başlar, 100 başlar, bunlar gün ortaya qədər bunlar karusel əməliyyatını həyata keçirdilər. Gün ortadan sonra onlara hansı əmr gəldisə, onlara hamısı birbaşa başladılar. Bütün bu 49 sayılı dairənin kəndlərində hamısında olmuşam. Onların hamısında, onlar kütləvi sürətdə bülletenləri paçka-paçka kutulara atırdılar. Hansına da dediksə də onu etirir. Bizim orada nümayəndələrimiz var. Onların özlərini də dedilər ki, siz nə istəyirsiniz edə bilərsiniz. Protokolların surətlərini almaq olmur. Onlar bu dəqiqə gözləyir. Bu dəqiqə mən özüm Salahlı Tanışkinlə danışdım. Komissiya sədri ilə. Biz onu səhər verə bilərik. Biz dairəyə deməmiş. Dairədən rəqəmləri uğralıb yazmamış. Açıqda bildirirlər ki, dairədən onlar hansı rəqəmləri göstərəcəklər, faizləri göstərəcəklər. Onlar onu yazacaqdır oraya.